Bugün sizə aktual bir mövzudan danışmaq istəyirəm. Nəyə görə Premier Liqada, Azərbaycan Premier Liqasında neçə illərdir 8 klub iştirak edir? Nəyə görə klublarımızın sayı artmır? Nəyə görə 1-ci divizyonda çempion olan bir komanda Premier Liqaya vəsiqə qazana bilmir? Təbii ki, buna bir maniyə vardır. Bu maniyə isə AFFA-nın müəyyən elədiyi lisensiyalaşdırma qaydalarıdır. Bugün mən sizə lisensiyalaşdırma qaydalarından danışacağam. AFFA-nın lisensiyalaşdırma qaydalarında klublar üçün bəzi müəyyən meyarlar və kriteriyalar müəyyən edilir. Bugün sizə bu kriteriyalardan danışmaq istəyirəm. Birinci kriteriya idman kriteriyasıdır ki, idman kriteriyasına nələr daxildir? İdman kriteriyasına birinci daxildir klubların gənclərin inkişaf üzrə proqramı olmalıdır və bu proqram AFFA tərəfindən təsdiqlənməlidir. Bundan əlavə olaraq klublar, peşəkar futbol klubları oyuncuların, gənc oyuncuların futboldan kənar qeyri təhsil almasına şərait yaratmalıdır və bununla bağlı öz üzərinə götürdükləri öhdəlikləri yerinə yetirməlidir. Üçüncü bir məsələ isə klubların gənclərdən ibarət komandalar olmalıdır. Bunlar necə U11-dən başlayaraq, 11 yaşdan başlayaraq 17 yaşa qədər davam etməlidir. Və bu klublar AFFA tərəfindən keçirilən peşəkar yarışlarda iştirak etməlidirlər. Bundan əlavə klubların bir meyarı olaraq göstərilir ki, əvəzedici komandalar da olmalıdır. Və bu əvəzedicilər də təbii ki, yarışlarda iştirak etməlidirlər. Bundan əlavə futbolçularla yazılı müqavilələrin bağlanması və oyuncuların rəsmi qeydiyyata alınması kimi məsələlər də idman meyarlarına daxildir. İkinci müəyyən edilən meyar isə infrastruktur meyarıdır. İnfrastruktur meyarına nələr daxildir? Birinci, bura stadion məsələsi daxildir ki, peşəkar futbol klubunun mütləq qayda stadionu olmalıdır. Bu stadionun mülkiyyətində də ola bilər, mülkiyyətində olmaya da bilər. Mülkiyyətində olmadığı halda isə mütləq şəkildə icarə müqaviləsi bağlanmalıdır stadionla bağlı. Bir məsələni də xüsusilə qeyd edeyim ki, Premier Liqada yalnız bir klub stadiondan ev sahibi kimi istifadə edə bilər. Yəni, eyni klublar ev sahibi kimi bir stadiondan istifadə edə bilməzdilər. Bundan əlavə üçün ikinci bir meyar kriteriya kimi isə biz göstərə bilərik ki, təlim-məşq obyektinin olması, yəni buna təlim-məşq bazası deyə bilərik, olmasıdır. Buraya nələr daxildir? Ən azı bir üstü açıq bir stadion olmalıdır, üstü qapalı bir meydan olmalıdır, eyni zamanda iki dənə ən azı paltar dəyişmə otağı olmalıdır, tibbi heyəti ilə bağlı həkim heyəti üçün bir otaq olmalıdır və bir neçə məsələlər də infrastrukturla bağlı olmalıdır. Təbii ki, bu infrastruktur tələblərinə cavab verdiyi təqdirdə klublar AFFA tərəfindən lisensiyala bilərlər. AFFA müəyyən elədiyi üçüncü meyar isə kadr inzibati meyarıdır. Kadr inzibati meyara nələr daxildir? Buraya birinci məsələ odur ki, klubların mütləq qaydada katibliklər olmalıdır. Katibliklər əsasən bu futbol klublarında, peşəkar futbol klublarında idarə etmə məsələlərlə məşğul olan bir qurum kimi biz baxa bilərik. Bundan əlavə klubun baş menedjeri olmalıdır, direktoru, icraçı direktoru, prezidenti, bu kimi vəzifələr də, inzibati vəzifələr də tutan şəxslər mütləq qaydada olmalıdır. Bundan əlavə çox maraqlı bir şey ki, klubların həkimləri olmalıdır, terapevtləri olmalıdır, maliyyə işləri üzrə menedjerləri olmalıdır və bir çox vəzifələrdə rəsmi olaraq belə deyim ki, diplomlu, səlahiyyətli şəxslər bu vəzifələrdə iştirak etməlidirlər. Bundan əlavə olaraq klublar tərəfindən baş məşqçi kimi vəzifələr olmalıdır, baş məşqçinin köməkçisi olmalıdır. Ən azı belə deyim, stadionun ot örtüyünə baxan bir mütəxəssis olmalıdır. Bundan əlavə transfer matching sisteminə nəzarət eləyən də bir məsul şəxsi olmalıdır. Təbii ki, bu tələblərin hamısı da yerinə yetirilməlidir. Bu tələblərin hər hansı birində axsaqlıq olarsa, təbii ki, yenə də AFFA tərəfindən klublara lisensiya verilməyəcəkdir. Növbəti meyar isə hüquq meyarıdır. Hüquq meyarı nədir? Hüquq meyarının ilk tələbi ondan ibarətdir ki, peşəkar futbol klubları özləri bir bəyanat imzalamalıdır. Bu bəyanata nələr daxildir? Onlar bu bəyanatı imzalara AFFA nizamnaməsini və digər rəsmi sənədlərini, eyni zamanda UEFA-nın, FIFA-nın rəsmi sənədlərini qəbul edirlər və orada göstərilən müddialara əməl edəcəkləri ilə bağlı bir növ öhdəlik götürmüş olurlar. Bundan əlavə olaraq həmin sənəddə göstərilir ki, bəyanatda əgər gələcəkdə bir mübahisə yarandığı təqdirdə idman arbitraj məhkəməsinə müraciət oluna bilər və idman arbitraj məhkəməsinin yurisdiksiyasını da
peşkar futbol klubları tanıdıqlarını bu bəyanatda bildirirlər. Bundan əlavə olaraq klublar hüquqi bir sənədlərini AFF-ya təqdim etməlidirlər. Bu sənədlər onların reyestrdən çıxarışıdır, vönüdür, hüquqi ünvanıdır və digər hüquqi belə deyim, məsələlər özündə əks edən sənədləri də AFF-ya təqdim etməlidir. Ən əsas hüquqi meyar isə çox maraqlı bir məsələdir, bank zəmanəti ilə bağlıdır. Bank zəmanəti hal-hazırda bizdə AFF tərəfindən müəyyən edilən qiymət 300 min manatdır. 300 min manat bank zəmanəti olmalıdır. Mən burada tamaşaçılarımıza da bildirmək istəyirəm ki, burada aşağıda şərh bölməsində bu miqdarla bağlı öz münasibətlərini bildirə bilərlər. Düzgün bir məbləğdirmi, aşağıdırmı, yuxarıdırmı? Bununla bağlı da tamaşaçılarımız öz şərhini qeyd edə bilərlər. Sonuncu meyar isə AFF tərəfindən müəyyən edilən sonuncu meyar isə maliyyə meyarlardır. Maliyyə meyarları da çox maraqlıdır. Burada ilkin tələb ondan ibarətdir ki, klublar hər il illik hesabatlı maliyyə hesabatlarını açıqlamalıdırlar. Bu maliyyə hesabatlar şəffaf olmalıdır və kütləvi informasiya vasitələri üçün açıq şəkildə elan edilməlidir. Və bu maliyyə hesabatlarından əlavə olaraq da klubların əməkdaşlarına vaxtı keçmiş borcları olmamalıdır. Bu vaxtı keçmiş borc dedikdə keçən ilin 31 dekabr nə qədər olan bir müddətə hadə olunur ki, bunlarla bağlı bir borçları olmamalıdır. Eyni zamanda AFF-nın özünə və FIFA-ya, UEFA-ya rəsmi borçları olmamalıdır. Digər peşəkar futbol klublarına olmamalıdır borçları. Eyni zamanda əməkdaşlıq etdikləri hər hansı bir özəl şirkətlər vardırsa da, bunlarla da bağlı vaxtı keçmiş borçları olmamalıdır. Bütün bunlara bir yerdə baxdıqda, bütün bu kriteriyalara cavab verən klublar AFF tərəfindən lisensiya ala bilərlər. Təbii ki, bu qeyd etdiyimiz kriteriyalardan lisensiya almaq o qədər də asan deyil və bugünkü klublarımızın yaşadığı ən böyük problemlərdən biri də budur ki, buradakı məsələlərin çoxu ən əsas da maliyyə məsələləri ilə bağlı klublarımız yetəri qədər imkanlara malik olmurlar, infrastruktur şəraitləri yetəri qədər deyil. Buna görə də 1-ci divizyonda məsəl üçün çempion olan Turanın Tovuz klubu Premier Liqaya vəsiqə qazana bilmir. Təbii ki, AFF tərəfindən bu məsələlərə yenidən baxılmalıdır. Bu kriteriyalarda biraz güzəştlər gedilməlidir və xüsusi qeyd edim ki, AFF pandemiya ilə əlaqədar olaraq maliyyə hesabatlarla bağlı klublara burada biraz güzəştlər tətbiq elədi və bu il onların verdikləri maliyyə hesabatların bu il üçün onları güzəşt elədi və bunu onlardan tələb etmədi. Təbii ki, bir məsələni də qeyd edək ki, Premier Liqa vəsiqə qazanan bir klub çempion ola bilər, 1-ci divizyonda Premier Liqa vəsiqə qazana bilər, amma bu klub lisensiyalaşdırma qaydalarına uyğun olaraq lisensiya ala bilmirsə, AFF-nın keçirdiyi Premier Liqada iştirak edə bilmir. Sonda əziz izləyicilər, mövzu ilə bağlı fikirlərinizi şərh bölməsində qeyd edə bilərsiniz və növbəti həftələrdə sizə maraqlı olan mövzular barəsində də qeyd etsəniz, o mövzular barədə də sizə məlumat verə bilərik. Bizim kanala abunə olmağı unutmayın. Hələlik, özünüzə yaxşı baxın.